Oda teatrı İntihar tamaşasının premyerası öncəsi Azərsu Açıq Səhmdar Cəmiyyəti əməkdaşlarının təzyiqi ilə üzləşib. Bu barədə teatrın direktoru Elmin Bədalov Ulus TV-yə açıqlamasında bildirib ki, su borcu iddiası ilə gələn Azərsu əməkdaşları zirzəminin su borusunu kəsib və ərazi su ilə dolub. Elmin Bədalov bu məsələ ilə bağlı Azərsu əməkdaşlarını məhkəməyə verəcəyini bildirib. Teatrın direktoru bu tip hadisələrin adətən tamaşa öncəsi baş verdiyini və təsadüfi hal olmadığını vurğulayıb. Yerimiz həqiqətən balacadır. Biz yəni birinci tamaşa deyil, yəni bu yerdə oynayırıq. Artıq biz getdikcə bu yerə öyrəşirik. Amma istəmirik öyrəşək, istəyirik ki, böyük başqa bir yer götürək. Çünki bəzən elə olur ki, tamaşaçıları yerləşdirməkdə çətinlik çəkirik və tamaşaçı sıxlığı olanda biz onları yerləşdirə bilmirik. Belə yer baxımından çalışırıq ki, müəyyən qədər yerə uyğunlaşsın. Bizim ideyaları, rejissorların ideyaları çoxdur, amma onları bu məkanda reallaşdıra bilmirlər. Amma düzdür, müsbət şeylər həddindən artıq çoxdur, amma bəzi şeylər var ki, onları da reallaşdırsaq, məkana uyğun olar, daha yaxşı olar. Belə sıxıntılarımız məkandan bağlı indi son zamanlar əvvəl bir dəfə polis bağlamışdı, amma indi o hal yoxdur hələ ki. Yalnız 5 aprel, yəni dünən bu tamaşanın premyerasında suyumuzu kəsmişdilər. Azərsu Səhmdar Cəmiyyəti, Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları gəlmişdilər və bizim aktyorlara qarşı kobud davranmış. Eyni zamanda mənim hətta özümə qarşı. Bizim orada hamısında lent yazılarımız var. Biz məhkəməyə müraciət edəcəyik. Artıq mən vəkillərlə danışmışam. Bundan bağlı iş tərtib olunur. Sadəcə olaraq biz lent yazılarını çıxardıb vəkilə təqdim edəcəyik. O da məhkəməyə verəcək. Suyu kəsəndə onu elə bağlamalı, blomblayırlar və bağlayırlar ki, su axmasın da. Bizdə burada görməçə yaranmışdı. Uşaqlar şəklini çəkib qoymuşdular Facebook-da. Biz axşam burada yatıb qalmışıq ki, hər vedrələyən qoyuruq ki, oradakı suyu dəyişək, başqa şeydir. Yəni yığıldıqca dəyişirik ki, axıb burada olmasın, çünki bugün tamaşa var idi. Əgər də olsaydı, biz onu verə bilməyəcəkdik. Maraqlıdır ki, tamaşa günləri gəlirlər, hər dəfə hər tamaşadan qabaq gəlirlər. Yəni, bunun da nəyə hesablandığını biz bilmirik. Burası sadəcə olaraq təxmin edirik ki, hər tamaşa qabağa gəldiklərinə görə biz elə bilirik ki, yəni bizim maneçilik törətmək istəyirlər. Yəni,